Min illərdən bəri qeyd edilən Ramazan bayramı dünya müsəlmanları üçün ən müqəddəs mərasimlərdən sayılır. Oruc tutmaq müsəlmanın riayət etməli olduğu 5 vacib əməldən biridir. Oruc insanın Allaha minnətdarlıq niyyəti ilə icra etdiyi bir ibadətdir. Artıq bu ilin Ramazan ayı da başa çatdı. Bugün ölkəmizdə bayram münasibəti ilə bütün məscidlərdə namazlar qılındı. Lənkəran şəhərinin Böyük Bazar məscidində baş tutan bayram namazına toplaşanlar vətənimiz üçün səadət və əminamanlıq diləyib, işğal altında olan torpaqlarımızın tezliklə azad edilməsini arzuladılar. Bayram namazından sonra dualar oxundu. Torpaqlarımızın bütövlüyü uğrunda şəhid olanlara Allahdan rəhmət diləndi. Allah bizim hamımıza səbr və dözüm iradə verdi. Bu ayın başa çatdığına görə dua edirik Allah'a ki, Allah bu ayı bizə nəsib elədi. Allah bütün xalqımıza, bütün istəyənlərimizə, bütün xəstələrimizə yengil də bu gözəl bərəkətli ayı nəsib eləsin inşallah. Bir ay ərzində oruc tutmaqla İslam dininin əsas şərtlərindən birini yerinə yetirənlər bununla həm ruhən və cismən saflaşmış oldular, həm də bu müddətdə azlığa qarşı öz iradələrini nümayiş etdirdilər. Ramazan ayı həm də xüsusi tərbiyə və əhəmiyyətə malikdir. Qeyd edək ki, İslam aləmində Ramazan bayramında valideynlərə, qohum-əqrəbaya baş çəkilməsi, küsürlərin barışması, yetim, kimsəsiz və ehtiyacı olanlara diqqət göstərilməsi, dünyasını dəyişmiş insanların qəbirlərinin ziyarəti bəyənilən əməllərdən hesab olunur. Bundan başqa, Ramazan bayramında hər ailənin başçısı ailə üzvlərinin sayı qədər fitrə payı çıxarmalıdır. Fitrə payının imkansız insanlara, əlillərə, kimsəsizlərə verilməsi məqbul sayılır. Allah oruc və namazlarınızı qəbul etsin. Bayramınız mübarək. Məhəmməd Rzayev, Elviz Nəsirli, Xəbər Xətti.